Və bilirik ki, Azərbaycan xalqı bugün Zəfər Bayramını və ilk dəfə Şuşa şəhəri gününü qeyd edir. Tarixi gün Prezident İlham Əliyevin bu il iyulun 31-də imzaladığı sərəncam əsasən təsis olunub. Tam 3 il öncə təkcə Azərbaycanı deyil, eyni zamanda bütün Türk dünyasını sevindirdi bu xəbər. 8 noyabr 2020-ci ildə Azərbaycanın incisi sayılan Şuşa işğaldan azad olundu. Ölkəmizin tarixində mühüm rol oynayan Şuşanın qurtuluşu 2-ci Qarabağ müharibəsi də simvoluna çevrildi. Əsarətin başa çatmasıyla bölgədə yenidən qurma işlərinə başlandı. İşğal dövrünün izləri yavaş-yavaş aradan qaldırılır. Möhtəşəm zəfərimiz cari ilin sentyabr ayında reallaşan antiterror tədbirləri ilə suverenliyimizin tam bərpası ilə yekunlaşdırıldı. Bu 3 illik dövrdə nələr yaşandı? Qısa xronika qarşıdakı süjetimizdə. Azərbaycan xalqı torpaqlarının işğaldan qurtulacağı günü 30 il səbirlə gözlədi. Ölkəmiz münaqişənin diplomatik yollarla həll olunmasına üstünlük verdi. Qan tökülmədən sülh bağlanmasına görə beynəlxalq təşkilatlara bel bağladı. Lakin bölgədə vasitəçilik etməyə çalışan keçmiş ATƏT-in Minsk qrupu nə sülh yarada bildi, nə də problemi həll etməyə çalışdı. İşğaldan sonra məcburi köçkün olan 1 milyona yaxın vətəndaşımızın vətən həsrəti isə hər keçən gün böyüyürdü. Onlar 30 illik dövrdə nə qədər əziyyət çəksələr də dik durdular. Ermənistanın törətdiyi təxribatlar nəticəsində 2-ci Qarabağ müharibəsi 27 sentyabr 2020-ci il tarixdə başlayanda Azərbaycan dəmir yumruğunu qaldırdı. Bütün ölkə uşağından ahalına dək 44 gün boyunca birlik nümayiş etdirdi. Ailələrin müstəqillik dövründə vətənpərvərlik ruhunda böyüdüyü övladlar könüllü olaraq hərb meydanına yollanmaq üçün sıraya düzüldü və əskərimiz Qarabağda dastan yazdı. Erməni ordusuna həm havada, həm də quruda göz açmağa imkan verməyən igidlərimiz günbəgün əsarətdə olan şəhərlərimizi, qəsəbələrimizi, kəndlərimizi yenidən vətən torpağına qatdı. Bütöv xalqımızın işğaldan qurtulmağını çox arzuladığı bir şəhər də var idi. Qarabağın incisi Şuşa. Saysız hesabsız sənətkarlar yetişdirən, təbiəti ilə insanı valeh edən bu məkan hər bir Azərbaycanlının ruhunun vətəni idi. Müharibənin taleyini də məhz Şuşa həll etdi. 3 il öncə bugün Ali Başkomandan insanların həyəcanla gözlədiyi Şuşanın işğaldan azad olması xəbərini verdi. Tarixi bir gündə Azərbaycan xalqına bu müjdəni vermək mənim həyatımda bəlkə də ən xoşbəxt günlərindən biridir. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa, biz qayıtmışıq. Əziz Şuşa, biz səni dirçəldəcəyik. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Bu zəfər bizim kimliyimizi, belə desək, bərpa etmiş oldu. Bizim qürurumuzu bərpa etmiş oldu. Çünki öncələr biz hər zaman xaricdə beynəlxalq təşkilatlarda təmsil olunarkən bu problemin olduğunu dilə gətirirdik. Zəfər bayramının keçirilməsi hesab edirəm ki, bu bizim xalqımızın yaratdığı yeni bir tarixdir, yeni bir bayramdır. 3 il əvvələ qədər Qarabağ Azərbaycanlılar üçün ən ağır dərd hesab edilirdi. İndi isə möhtəşəm bir zəfərin adıdır. 8 noyabr ölkəmizin ən xoşbəxt və yaddaşlardan əbədi olaraq çıxmayacaq bir gün oldu. Bunun ardınca cəmi bir gün sonra Ermənistan təslim oldu. İmzalanan kapitulyasiya aktı Azərbaycanın qələbəsini təsdiqlədi və əsarətdə olan daha 3 şəhər qan tökülmədən ölkəmizə geri qaytarıldı. Hərbi zəfərimizi daha sonra diplomatik qələbələr davam etdirdi. Artıq bütün dünya Qarabağ Azərbaycandır deyirdi. Hətta Paşinyan özü də. Ancaq bir problem də qalmışdı. O 30 ildir Xankəndidə özlərinə respublika yaratmaq istəyən qondarma rejimidir. Təslim olmayaraq ordumuza qarşı ayrı-ayrı vaxtlarda təxribatlar törədən bu qanunsuz silahlı birləşmələr üçün artıq vaxt daralırdı. Həmin qüvvələri təmizləmək üçün bu ilin 19 sentyabrında antiterror tədbirlərinə start verildi. Bu dəfə qələbə 24 saatdan da az bir müddətdə qazanıldı. Erməni terrorçuları ağ bayraq qaldırmağa məcbur oldular. Bundan sonra Qarabağ tamamilə Azərbaycanın nəzarətinə keçdi və bu problem əbədi olaraq tarixə qovuşdu.
Ölkə rəhbəri uzun illərin ardından bayrağımızı Xankəndidə dalğalandırdı. Bugün Azərbaycan qələbəmizin il dönümünü qeyd edir. Özü də bu ilki zəfər paradı Xankəndidə keçirilir. Bu isə bütün dünyaya, eləcə də ermənilərin havadarlarına xanın kəndindən böyük mesajdır. Bugün fərəhli günümüzdür. Ali Baş Komandan özü Qarabağdadır. Arzulamaqda belə çətinlik çəkdiyimiz Xankəndidə hərbi paradımız keçirilir. Bugün Azərbaycan tarixinə qızıl hərflərlə yazılacaq Ali Baş Komandanın qəhrəman ordumuz 100 illik problemi həll etdik. Dünyaya gücümüzü göstərdik, ədalətli mövqedə olduğumuzu göstərdik. Yaxın şəhərdə baş verən hadisələrə beynəlxalq aləm baxsın. Azərbaycan mülki insanlara əziyyət vermədi Qarabağda ermənilərə. Birinin də burnu qanamadı. Azərbaycanı tərk edərkən özü istəyirlər. Amma yaxın şəhərdə görün nə qədər qurbanlar var. Bundan sonraki mərhələdə xalqımızı daha böyük zəfərlər gözləyir. Təbii ki, ilk növbədə bizim istədiyimiz şərtlərlə sülh imzalanacaq və daha sonra şanlı bayrağımız Qarabağda olduğu kimi öz tarixi torpaqlarımız olan Qərbi Azərbaycanda da dalğalanacaq. Hər xalqın tarixinə yazmaq arzusunda olduğu, çoxununsa bacarmadığı naliyyət, zəfər. O, qalibiyyətlərinə nalisi, uğurların ən ümdəsidir. Onu qazanmaq asan iş olmadı. Minlərlə can qurban, sinələr hərbə meydan oldu. Düşmən güllə səsinə çəkiləndə, biz heç raket səsinə də çəkilmədik. Çünki işimiz çəkindirmək idi. Bacardıq mı? Bacardıq, həm də ən əlasını. Vətən adı gələndə könlü dastana dönən oğullar döyüş meydanında dastan yazaraq özləri də dastana döndülər. Amma əsas olan odur ki, illərlə düşmən xeyrinə işləyən zamanın çərxini də döndərdilər. Dönən sadəcə zamanın çərxi olmadı. Əzəli və əbədi torpaqlarımız bizə, biz də torpaqlarımıza döndük. Bir vaxtlar bizim yurtda at oynadan cinayətkarlar bugün zindanda qulaqlarını tutdular. Xankəndidəki paradın sədası xülyalarının son nidası oldu.